Tuvada məvazir 80 manat buldu. 80 manatı. Sabah tapın, tapışdırın. Bugün kim maaşını çıxarır? Bugün çıxara bilirsə mən onu yatmıram. Bu günlə rayon edəsin deyə. Bu deyəm. Hesabda getmirəm. Zəng vurun, gətirin. Bunu deyin. Aydın oldu tamamı fikrim. Kiminsə varınsa, indi vermək istəyirsə qalsın. Yoxudsa, sabah hala götürəcəksə, necə götürəcəksə, sabah təmin edəsin. Aydındır. Kim qalmaq istəyir qalsın, kim getmək istəyir, dursun getsin. Bir de alttan atıp da bala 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 göre de deyiz. 3 ay buna kadar var. 2 ay buna kadar var.